Qurban rayon Üçgün kənd sakini 1990-cı il təvəllüdlü Salman Qurbanov əsasız olaraq işdən çıxarılmasına etiraz edir. O, Qurban rayon icra hakimiyyəti başçısının Kübçalın izubatı ərazi dairəsi üzrə nümayəndəliyində sosial işçi olub. 4 ilə yaxındır çalışdığı işdən onu elə icra nümayəndəsi Kazım Beykəsov azad edib. Salman Qurbanov iddia edir ki, Kazım Beykəsov onu əsasız olaraq işdən çıxarıb və yerində təyin etdiyi şəxsdən 400 manat pul alıb. Salman Qurbanov öz işinə qayıtmaq üçün indiyə qədər dəfələrlə müvafiq dövlət qurumlarına, ən sonda isə ölkə başçısına yazılı müraciət edib. Amma ona icra hakimiyyətindən məsələnin onlarla heç bir əlaqəsinin olmadığı, bununla bağlı olaraq Dost İş MMC-yə müraciət etməli olduğu bildirilib. Məsələ ilə əlaqədar olaraq Qurban rayon icra hakimiyyətindən sizə bildirilib ki, Salman Qurbanov dəfələrlə eyni məsələ ilə bağlı olaraq icra hakimiyyətinə müraciət edib. Amma icra hakimiyyətinin o sahəyə heç bir cavabdehliyi yoxdur. Bu aylardır gəlib gedirəm, cənab prezidentə yazmışam məktubumu. Oradan cavab gəlib 15 gün ərzində mənə, burada mənə bir aydan yuxarıdır ki, gəlir məktub eləyirəm, icra məmurlarından soruşuram ki, niyə cavab vermiyorsunuz? Oradan da mənə kənsbet qanunsuz yerə işdən çıxartıb qardaş. Kənsbetə də gəlir mənə işdə ola-ola. Mənə deyir ki, işə niyə çıxmışsan? Deyirəm ki, ərazimdə pastan çıxdım. Mənə deyir ki, işçiyə ehtiyacım yoxdur, deyir. 10 dənə işçim var, 11-ci işçiyə ehtiyacım yoxdur, deyir. Mənə ondan başqa da ki, deyir, kimə istəyirsinizsə gedin şikayətləyin. 2 dənə də xəstə uşağım var, icra məmurlarına neçə dəfələrlə müraciət eləmişəm burada. Mənim üzləri birinin ayağında əqrilik var, birinin də ki gözləri zəifdir. Bunlar fakt bunu bilə-bilə qardaş. Mən də fakt işimə çıxa-çıxa mənimlə kənsbet prinsip aparır. Mənə deyir ki, gid şikayətlə hara istəyirsiniz. İcra başçısına da yazmışam, mənim məktubuma şey vermir. Cavab verməyib. Tezdən yazmışam prezidentə. Prezident buraları göndərir. Bunlar da deyir ki, prezidentə yazırsınız, olsun da qayıtı bizim üstümüzə gəlir deyir mənə. Siz orada deyir göndərirsiniz, olsun da mənə gəlir qayıtı bu. Fərqi nədir ki yazırsınız deyir. Neçə dəfələrlə yazırsınız da həmin şey. Hər şikayət edirəm. Neçə günlərdir gəlib gedirəm bura. Şikayətimə baxmırlar qardaş. Mən başından eləyirlər. Deyir hələ bir ay vaxtımız var. Git araşdırıcı yox, nəyin necə, o bursu necə yox deyə mənim başından eləyirlər. İki istəyirsən sən işə çıxma, hələ belə 50 manat verir. Qalanı da ki qalsın demişdi. Yaxşı. Yəni hörmət eləyərsən demişdi. Qalanı da ki qalsın bizlər. Mənə 10 nəfər bəsdir, mənə çox istəmirəm. 11-ci yer nəfərə ehtiyac yoxdur. Yox, can, yox. Necə ayda? Mən bunu bu vaxta fəhlə qədər fəhlə mən 5 nəfər bəs işləyəm. Mən bu gün birə zəng edirəm, mən bu dağdayam, bağdayam. Mən nə edim? Deyir ki, işləyirlər, gəlib işlədirlər.